Hazırda ruh halınız necədir? İndi biraz həyəcanlıyam. Həkimlik həyatınızda nə dəyişdi? Bütün həyatımı dəyişdim onlar. Neçə uşağın mənəvi anasısınız? Çox, çox. Yəni, mən bu sənətdə 13 ildir bu sənətdəyəm. Yəni ki, sayım bilmirəm, yalan deyəcəm sizə. Gün ərzində ən çox hansı sözü təkrar edirsiniz? Yəni, onlar çox vaxtı mənə yanıma müraciət edən xəstələrim sayı sonsuzluqla bağlı olur. Mən də o problemə asıl olaraq deyirəm, biraz səbirli olum. Allah səbir eləyənləri çox sevər. Ən unudulmaz pasiyentiniz kim olub? Ən unudulmaz pasiyentim sonsuzluqla bizə müraciət eləmişdi. Və gəlib dedi ki, doktor, mənə heç kim ümid verməyib, mənim uşağım olacaq. Amma mən də bir ana, bir xanım kimi ana olmaq istəyirəm. Və o xanım 3 aydan sonra hamilə qaldı. Bir mələk adlı bir xanımın qızı oldu. Hamı deyirdi, bu uşağın adı möcüzə qoyun. Ailə qurarkən sevgi önəmli şərtdir. Mən ailə quranda sevməmişəm. Çox sevirəm, indi çox hörmət edirəm. Yəni, fikirləşirəm ki, bugün sənətimin də, bugün bu otaqda oturmağımın, həkimli adımı qazanmağın məhz o insana görə olur. Həyat yoldaşınız sizi necə çağırır? Gülnara çağırır. Mən müəllim deyirəm. Birinci zarafat başladıq. Kazım müəllim. Sonra da elə oldu ki, elə müəllim deyərə adda elə qaldı. Qızlar üçün ataları idealdır. Bəs həyat yoldaşı? Atamda olan xüsusiyyətlərin heç birini mən yoldaşımda görməmişəm. Mənim yoldaşım harada mənə yox deyib, haradasa məni sındırıb, haradasa məni ucaldıb. Amma onların hər biri mənim üçün dərs olubdur. Ən sevmədiyiniz xüsusiyyətiniz hansıdır? Hər kəsə inanmaq, hər kəsə, belə deyim, özüm kimi bilirəm hamısını. Elə bilim qarşı tərəfdə, mən elədiyimi qarşı tərəfdə eləyəcək və elə çox həyatda yıxılmışam. Həyatınızda nəyə dəyişdirmək istərdiniz? Həyatımda nə olubsa, pisi ilə də, yaxşısı ilə də, mən onu qarşılamışam, mən onu qəbul edəmişəm. Əgər o pis momentləri mən dünən yaşamasaydım, mən bugün yaxşıların qədrini bilməzdim. Evinizin enerji mənbəyi kimdir? O hər an öz yeri var. Hər an öz yeri var. Yoldaşın da, uşaqların da, özümün də. Həmişə onlar deyirlər ki, mama, sən evdə olmayan, deyirəm, nə çatışmır. Deyirəm, siz də evdə olmayan, nə çatışmır. Xəyalınızda yaşamaq istədiyiniz ən xoşbəxt an. Mən özümü ən xoşbəxt qadınlar sırasında hiss edirəm. Çünki həyatda nə arzulanmışamsa, İlhama xanım, onları hər biri mən reallaşdırmışam. Gözəl ailəm, gözəl valideynlərim, gözəl uşaqlarım var. Qadınlara arzunuz? Həyatda heç vaxt yıxılmaqdan qorxmasınlar. Hər dəfə yıxılanda bilsinlər ki, onlar daha da güclü olub qalxanda daha da böyük uğurlar əldə edəcəklər.